Bəs niyə Fordun çətini avtomobili kütləvi istehsala getmədi? Dövrünə görə çox qabaqcıl texnologiya ilə istehsal edilən bu avtomobilin kütləvi istehsala getməməsi ilə bağlı bəzi nəzəriyyələr var idi. Bu nəzəriyyələrdən birincisi, İkinci Dünya Müharibəsindən əvvəl Amerika Birləşmiş Ştatları 1940-cı ilin sentyabrından etibarən müttəfiqlərini metal, xammalla təmin etmək üçün bütün ölkə ərazisində plastik məhsullara üz tutmuşdu. Bu kimi digər avtomobil istehsalçıları da metallardan asılılığını azaltmaq istəyirdilər. Avtomobillərdə plastikdən istifadə metal çatışmazlığını aradan qaldıra biləcək tədbirlərdən biri idi. Lakin ABŞ-ın 2-ci Dünya Müharibəsində iştirakı nəticəsində ölkədəki avtomobil istehsalçıları müharibə üçün avtomobillər istehsal etməyə başladıqlarından minik avtomobillərinin istehsalı demək olar ki, dayandı. Fordun bir dəfəlik prototipi olan avtomobili də ehtimal edilən yaradıcı Eguen Truenle Grigori tərəfindən məhv edildi. Layihə müharibədən sonra tamamilə dayandırıldı. Tam təsdiqini tapmayan başqa bir nəzəriyyə isə avtomobili meydana gətirən lövhələrin istehsalında istifadə edilən formaldehid tərkibli qətranın çox pis qoxuya sahib olması və bu qoxunun heç vaxt keçməyəcəyi, buna görə də kütləvi istehsalın ləğv edilməsi idi. Cümlənin əvvəlində qeyd etdiyimiz kimi, bu arqumentin tam təsdiqini tapa bilməsə də, kütləvi istehsalın başlana bilməməsinin səbəblərindən biri kimi tarixdə öz yerini tutdu. Üçüncü və yəqin ki, ən möhkəm nəzəriyyə ABŞ-da çətənə qadağası ilə bağlı idi. Psixoaktiv təsirlərdən dolayı ABŞ-da çətənə yetişdirilməsi 1937-ci ildə qadağan edildi. Təbii ki, bu qadağaların arxasında neft, plastik və kağız sənayesinin amansız rəhbərləri və qanunsuz nümayəndələrinin böyük rolu olub. Çətənə plantasiyasına sahib olan Henry Ford bu qadağalardan sonra bir neçə il qeyri-qanuni olaraq çətənə yetişdirməyə davam etdi. Lakin sonda bu biznesin mövcud qanunlara əsasən davamlı ola bilməyəcəyinə qərar verdi və avtomobil layihəsini ləğv etdi. Henry Ford 1925-ci ildə New York Times qəzetinə verdiyi açıqlamalarda belə deyirdi. Gələcəyin yanacağını yol kənarındakı meyvələrdən, almalardan, alaqotla otlarından əldə edəcəklər. Fermentasiya edilə bilən tərəvəzlərin hər bir hissəsi yanacaq ehtiva edir. Bir hektar kartof sahəsindən alınan məhsulda 100 il əkinçilik üçün lazım olan texnikanın işlədilməsi üçün kifayət qədər spirt var.